Her vaxtınız xeyirli olsun dəyərli futbol sevərlər. Qoltiqa yay mövsümündə 10-cu turdakı Rüdabir qarşılaşmasında maraqlı oyunda bir yerdə region komandası və Savic komandası qarşı-qarşıya gəlir. İki komandaya uğurlar arzu edirik. Güclü olan qalib olsun. Fikrət. Geri durmaq. Qapçı ilə oynadı. Rüfət. Taliyə Rüfət. Tələ. Çarda topu müdafiə edən Fikrət. Orxa. Fikrət aldıcı hərəkətlər keçdi rəqibini Fikrət. Açıda qaldı topçu Əlalda. Nofer. Noar, Ruslan oraya girdi. Rüfət. Orxa. Qayda pozunsu. Ruslan qarşı qayda pozulmuşlar. Amis, Fikrət. Rusla. Ramiz. Salam, təf etdi. Ramiz. Başlatı görməsini də verdi Fikrət. Sadiq. Fikrət. Ramiz qapı qarşısına el. Borusuz ağlaşdırdı. Sadiq. Orxa. Sadiq Fikrətin istiqamətində Fikrət. Uzun bir rətər və Elnur. Uslan qarşılamışdı Taliyə. Ayaq saxladı Taliyə. Sinada Şiril, Burus oraya girdi. Ramiz. Fikrət. Fikrət aldadıcı hərəkətlə, Fikrət. Xəlil Cəlaldan künsün sərbə. Ramiz.
kursunun istiqamətində Elbrus. Nur. Fikrət. Hamza doğru ara pası isə Elbrus oraya girdi orka. Kale. Sadiq. Sadiq. Ramiz. Ramiz qapı qarşısına Elbrus ayaq qoydu. Fikrət, aldadıcı hərəkətlər, Fikrət, direk tuş gəlir zərbə. Zavir. Zərbə və qol! No, perfektləndi. Söndü zərbə indirdi. Yaxın üçüncə. Bugün komandası hesab açmağı nail oldu. Hesab 1-0 oldu. Region komandası 1, Savic komandası 0. Savic. Top rəqibindən söküdü aldı. Fikrə. Sadiq. Elbrus top rəqibindən. Tali aldadıcı hərəkətlər, Tali. Thank you.
Ramirez. Ara pası ise Arkan ayak koydu. Arkan yerde kaldı. Topu etkisi eşit zon şansı olabilir Elburus topladı. Orada bir de geldi timeout. Timeout'u götüren taraf. Region komandası olur. Timeout bitti. Oyun kaldığı yerden devam eder. Fikret. Ara pası. Sadik. Sadi Tale Kirayı da ötürmesini vermeye bacardı Sadik. Ramiz top ayağına tam oturmadı. Beni çekti ondan sonra. Ramiz. Bakın da Celal'da. Zebigi. Getirmedi topa. Getirmeye başla Zerben Ofeli. İki etmedi. Fikret. Fikret. Topu çok sakladı sanki ayağında. Tali. Ruslan. Ramiz. Mesleğe Zavid. Sona kadar oynamıştı Ramiz. Son da Halil Bursa. Ramiz.
Cəlal uzun bir ötürmə. Nur İtalya araya girmişdi. Orxan. Orxan aldı cəh hərəkətlər. Zərbə son dəfələr Rüfətdən ki, insan zərbə olacaq. Ramizin ön istiqamətində qapı qarşısına Sərgin zərbəsi keçmədi. Qoçoldan yatırlar sirkələdi. Qapıdan zərbə olacaq. Qapıların ki, region komandasının yönəl hesabı üstünlüyü davam edir. Sərgin komandası qarşısına hücumları kəsirlər daha çox. Hücum cəhdləri daha çox olan tərəf. Sərgin komandası löfdən dəqiqələr üçün də daha çox kontrataklarda, hücumda yaxlamağa çalışır. Region komandası rəqibinə fərqli olaraq rəqibini ama bir dəqiqə zərbə ilə region komandası öndədir. Bu şansa Sadiq Fikrət dəqiq zərbə axır ki istədiklərinə nail oldular. Hesaba bərabərli gəldi. Hesab 1-1 oldu. Region komandası 1 Sovet komandası 1 Riyad Boşlaydı Nofer Çavi Fikret Cəlal dəf etdi. Sən zərbə. Ya. Ramiz. Çünsə zərbə. Hakim birinci səri bitirdi. Birinci dəqiqəli fasilə və sonra oyun qaldığı yerdən davam edəcək.
2 hesa başlayır, oyun qaldığı yerdən davam edir. Satırım ki, hesabda 1-1-lik, bərabərlik var. Fikrət aldan hərəkətlər, Fikrət! Cəlal dəf etdi, təkrar zərbəriyyatdan alınmadı. Sonra Elnur uzaqlaşdırdı. Burada birinci nəfəqli olaraq Kərəm meydana daxil olub. Savic komandasında Nafe Riyad Fikret Arapası uğursuz bir ötürmə alındı Orxan. Orxan Riyad Qapını bağla dostum Elburuz ötürmən oxu da araya yerdi Elburuz Elburuzun zərbəsi Rüfət yerindədir Cavit Rafael Cavit Fikrət aldı zərkətlərlə keçir rəqibinin zərbəsi uğursuz halında Qapıdan zərbə Cəlal Cavit Nofəl Svəqdə top qapını çöy meydana tərk etdi Riyad Nur, təli qarşıladı Riyad Kərim saxlaya bilmədi top ayağında Ramiz, Fikrət Cavit Cavit
Tali. Sökü direği yanından top meydanda tərk edir. Yaxşı zərbə indirmişdi. Çəçəyə düşmək mümkün olmadı. Kerem, Kerem. Salalda fəti təkrar bir zərbə cəhdi alınmada. Kerem itirdi topu Elboros. Elor. Kerem yerdə qaldı, Elbrus qaydanı pozmuşdu. Kerem Riyad zərbəsi keçmədi, Nofel. Riyad. Qapıdan zərb olacaq. Ramiz aldan zərb hərəkətlər. Ramiz. Nofel, Tali aya koydu. Düz ayağa gidiyor, üçüncü defadır. Düz ayağa gidiyor. Bir kadar gergin bir oyun izleyerek. Bunu diqqətinizə çatdırım. Mübarizə dolu. Amma etirazlarla da dolu bir qarşılaşmanın şahidik. Savic. 9 oyunu heç bir anda məğlubiyyət dadmayıb. Nə də bərabərlik. Ancaq qələbə. Hesab indi bərabərdir. Son 10 dəqiqədə hesab dəyişəcəyimi. Ramiz! Düşəldi zərbə. Çox qüvvətli zərbə indirmişdi. Ah!
danışma da, nə var orada şey danışma. Alo. Yaxşı, mən çətin oynayayım, gözə çıxın danışma. Günsən Sərbə. Qapı qarşısına Cəlal dəf etdi. Şansı Cavet. Ramiz. Ramiz. Rətuş gəldi top. Həkim qarşılaşmanı saxladı. Vara baxacaq. Hesab 2-1 oldu, hakim vara getdikdən sonra gol oldu ona. Bildirdi və mərkəzdən yenidən qarşılaşma start götürdü. Hesab 2-1 da artıq. Legion komandası 1. Savic komandası 2. Savicin zərbəsi Rüfət. Далее. Цена дальше ли Рамис. Kerem çevirmək istəyir topu qapıya, istədiyi kim alınmadı. Afer. Elbrus. Qədim Ruhlada. Kerem. Sadiq.
Riyad. Ramiz. Ramiz ötürməsi görəb. Sizə qaldı top, eksiz olmuş şansa. Qaydana gedir, qayda pozunçusu. Taliyə qaydana pozunmuş deyil, oraya qarşı. Hakim Taliyə sarı vərəqələ cəzalandırdı. Yan xəttdən qapı qarşısına bir ötürmə, dəqiq bir ötürmə Sadiq boşda idi. Yəni məsuldar ötürməsində Sadiq fərqləndi və fərq 2-yə yüksəldi. Məncə bu qolla da son nöqtə qoldu. Çünki qarşılaşmanın bitməsinə artıq çox az qalıb. Sadına nəzər yetirir. Son dəqiqəyə daxil olmuş o qarşılaşmada. Fəhəl Cavid qapı qarşısına Elburuz. Kərəm qapçının suqortalata. Hakim qarşıdaşı məni bitirdi. Savic komandası 3. Region komandası 1. Maraqlı bir oyun izlədi. Hər iki komandanın bütün oyunlarda uğurlar arzu edirik. Sağ olun, salamat qalın.